Sumqayıt Dövlət Dram Teatrında Görkəmli Teatr və Kino Rejissoru Rövşən Almuradlovun 70 illiyinə həsr olunmuş anım gecəsi keçirilib. Öncə monitorda Böyük Aydanın ömründən, yaradıcılıq anından fraqmentlər göstərildi. Qeyd edildi ki, Rövşən Almuradlov 1954-cü ilin aprel ayının 19-unda Bakı şəhərində anadan olub. O, 1972-1976-cı illərdə Azərbaycan Dövlət İncə Sənətin İnstitutunun Dram və Kino Aktyorluğu Fakültəsində ali təhsil alıb. Mədəniyyət Nazirliyi nəzdində Təkmilləşdirmə İnstitutunda ali rejissorluq kursunu bitirib. Moskva Dövlət Akademik Satira Teatrında təcrübə keçib. 1976-cı ildən 1980-ci ilə qədər Şəki Dövlət Tram Teatrında çalışan aktyor. Həmin illərdə Şekspirin Kral Lirində Kral Lir, Cəfər Zaparovun Aydınında Dövlətbəy, Anarın Adamın Adamında İbişi-bişli və Xoca Sızqız, Əkrəm Əyləsinin Kürü Qırağının Meşələrində Qasım obrazlarını yaratdı. 1987-ci ildə Şəki Dövlət Tram Teatrında Dərviş və Ölüm, 1987-ci ildə Susunqayı Dövlət Teatrında Bayramın 1-ci günü, 1988-ci ildə da dövlət teatrında dəyirman əsərlərinin quruluşçu rejissoru olub. 1989-cu ildə Azərbaycan filmçilərino studiyasının debut studiyasında Hücum adlı qısa metrajlı bədii filmin quruluşçu rejissoru olub. 1991-ci ildə Azərbaycan Teatr Xadimləri İttifaqının nəzdində açılan Müstəqil İstiqlal Teatrının bədii rəhbəri kimi çalışıb. O, 1991-ci ildə Zirzəmi, 1992-ci ildə Şıltaq qız, 1993-cü ildə Gogolun Dəlinin qeydləri, 1992-ci ildə Gəncə Dövlət Dram Teatrında Beş mərtəbəli evin 6-cı mərtəbəsi kimi əsərlərin 1990-cı 1995-ci illərdə Bəri bax müstəqil kino studiyasında tam metrajlı üç bədii filminin quruluş rejissoru olub. 1994-cü ildə Doğma kino povest əsasında çəkilmiş Ümid bədii filminin müəllifidir.